Bugün mən sizə söz önlərinin izahını verəcəm. Əvvəlki dərslərimizə baxsanız, oradakı çalışmaları rahatlıqla işləyib və izləyə bilərsiniz ki, söz önləri uşaqların hansı ki qarışdırdığı bir mövzudur. In, on, at bunların hansının harda və necə işlənəcəyidir. We use at to express a practice time. At yanında deməkdir və biz daha çox at-dən saatlarda istifadə edirik. Daha çox, məsələn, deyirəm ki, at 8 o'clock. Saat 8-də, at 9 o'clock, saat 9-da və yaxud günün bir hissələrində, gecə yarı, günəş çıxanda, at sunrise, at sunset və məsələn, at bölməsinə baxsanız, görərik ki, we use at to express a practice time, saatlarda biz at işlədəcəyik, günün hissələrində, at lunch time, at a moment, at midnight, at the sunrise, at sunset-dən istifadə edəcəyik. On isə daha çox day sözü olanlarda işlənir uşaqlar. Məsələn, on Friday, on Monday, on 4 July, iyuldan, ümumiyyətlə tarixlərdən, aylardan əvvəl tarix sözü gəlirsə, onda biz on söz önündən istifadə eləyəcəyik. Və yaxud deyirəm ki, tutaq ki, martın 17-ci günü, onda biz on 17th March, 1900 tutaq ki, 66-cı ildi isəm, 1966, yəni on söz önündən istifadə eləyəcəm. Və yaxud on Children's Day, on His Birthday, on Mother's Day, daha çox day sözü olanlarda, həftənin günlərində daha çox biz on söz önündən istifadə eləyəcəyik. Gəldik in bölməsinə. In isə aylarda, fəsillərdə, illərdə daha çox işlənəcək. Məsələn, in January, in February, in March, in April, in November, in December, in September və yaxud in summer, in winter. Və yaxud illərdə, məsələn, in 1996, 1996-cı ildə və yaxud 20-ci əsr deyirəmsə, in the 20th century olacaq. Gəlin, baxaq burada test bölməsinə baxaq bir dəqiqə. Testi yaxınlaşdırım və diqqətlə nəzər yetirsək, burada testimizdə verilib. Məsələn, biz burada xətt verilən boşluqdan sonra summer görürük. Summer yay deməkdir. Fəsillər deyirik isə, biz fəsillərdə təbii ki, in götürəcəyik. Və gəlirik ikinciyə, day sözü görürüksə, şagirdlərin çoxu cümləni tərcümə etməkdə çətinlik çəkir deyə, məntiqlə baxanda artıq hansı söz önünü qoyacağımız sizə daha rahat olacaq. Day sözü qoyuruqsa, on söz önündən istifadə eləyəcəyik. Və yaxud Father's Day deyirəm, atalar günü deyirəmsə, onda biz onla istifadə eləyəcəyik. Və yaxud saat qoymuşam bura, 8 o'clock. Saat 8-də artıq at-dən istifadə olunacaq. The morning qoyulubsa in-dən istifadə olunacaq. Nöqtələrdən sonra xəttdən sonra noon verilib günorta çağı. Biz burada at midnight günorta çağı günün hissələri at sözünü ilə işlənir. Day sözü görürüksə ondan işlədəcəyik. Night günün hissələri olduğuna görə at-dən istifadə eləyəcəyik. İl görürük burada 9-cuda 2015. Burada biz artıq in qoyacağıq. Day sözü qoyulub və burada tarix qoyulubsa artıq mən bura ondan istifadə edib qoyacağım. Və gəlirik cümlələrin yığımına. Bir dəqiqə. Cümlələrin yığımına baxsaq. Aha, burada da yenə 10 o'clock görürük. Bax, burada biz 10 o'clock görürüksə bura olacaq at. In the morning. İn olacaq. İkinci də yenə iyunun 5-i tarix qoyulubsa bura qoyacaq 10. The moment qoyulubsa günün hissəsi də at the moment olacaq. Lunch time gün orta vaxtı, nahar vaxtı at lunch time olacaq. Day sözü varsa avtomatik olaraq biz bura 10 qoyacaq. July qoyulubsa in, aylar inlən işlənir. Boş vaxt in her free time olacaq. Day sözü görürsə on April Fool's Day olacaq. Night sözü görürüksə günün hissələri də at olacaq. 10 ayların qabağında tarix qoyulubsa 10 sözü qoyulacaq. Fəsil verilibsə biz bura fəsillər demişdim inlən işlənir. Burada 12-ci də 2018 qoyulubsa illər in söz önündən istifadə eləyərək düzəlir. Və gəldik 13-ə. On a cold and snowy day olacaq. 24-də at sunrise günəş çağıdır və sonuncuda isə 20-ci əsr deyirəmsə in the 22nd century olacaq. Bu da bizim söz önü ilə bağlı
testlerimiz ve cümlenin quruluş tərziydi. Bir də qeyd eləyək, uşaqlar ət saatlarda işlənir, günün hissələrində işlənəcək, on daha çox day sözü olanlarda işlənəcək, in isə aylarda, fəsillərdə və illərdə işlənəcək.